Məmurlar kime güvenir görəsən? Niye bu kadar hədlərini aşıblar? Ne için öz kabinetlerinde içki içirlər, rüşvət alırlar, öz başnalıq edirlər? Mən həmən bu videoları bu videonun axırına saxlayıram, xalqa nümayiş elətdirəcəyəm. Söhbət isə Azərsu Açıq Səhmdar Cəmiyyətinin Xaçmaz Rayon Su Kanal İdarəsinin rəisi Teyyub Sultanovdan gelir. Korrupsiya və rüşvətxorluğun birbaşa bu insan icra edir orada. Xaçmaz və Xudat şəhəri əhalinin solmayan ünvanlara su hesabatı göndərilərək əsassız yerə borc ilə yükləyib onları. Xaçmaz və Xudat şəhər əhalisinin 1 milyon 300 manat su pulu borcu yükləyiblər. Yəni, eyni zamanda əhali abunətlər üçün dövlət tərəfindən pulsuz nəzərdə tutulan su sayğacılarını rüşvət müqabilində əhaliyə pul ilə satırlar. Sayğacın biri 200-250 manatdır. Komersiya yeni sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər üçün su çəkilməsi üçün nəzərdə tutulan 303 manat dövlət rüsumundan artıq, yəni 1000-2000 manat arası rüşvət tələb edilir. Sahibkarlığın inkişafına bu yol ilə ciddi problem yaradırlar. Bir neçə ay bundan əvvəl vətəndaşlar bəzi kanallara müraciət etmişdi. Lakin Teyyub Sultanov Azərsu Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyi ilə materialları bütün sosial şəbəkələrdən bir gün içində sildirmişdilər. Ona görə ki, ölkədə böyük səs-səda salar. Onu da qeyd edim ki, Teyyub Sultanov əvvəllər gömrükdə də post rəisi vəzifəsində işləyib. Rüşvətə görə onu işdən çıxarıblar. Sonra Azərsu Açıq Səhmdar Cəmiyyətinin Xaçmaz Su Kanalı İdarəsinin rəis vəzifəsinə gətiriblər. 20 ildir idarənin rəisi işləyir. Bizə insanlar məlumatı göndəriblər və bildiriblər ki, bu Teyyub Sultanov həqiqətən də öz işçiləri ilə çox nəzakətsiz şəkildə davranır, həqiqətən də xanımlarla söyüşlə danışır, işçiləri təhqir eləyir, həqiqətən də ədəbsizlik edir bu insan. Xahiş edirəm ki, adiyyatı qurumlardan bu haqda ölçü götürün və bizə məlum olub ki, indi mən ekrana şəkilləri qoyacağım və bu insan öz iş otağında spirtli içkilər qəbul eləyir. Adiyyatı qurumlar hara baxır və nəyə görə bu insan hələ də öz vəzifəsindədir. Xahiş edirəm bu videonu bəyənin və paylaşın ki, daha çox insana gedib çatsın. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.